Qırğızıstandan dünyaya yayılan bir nidadır Çingiz Aytmatov. O nidanın əks sədası bugün hələ də eşidilməkdədir. Yaşın neçə olur olsun, dünyanın harasında olursansa ol, Aytmatovu oxumağa başladığından tamam başqa aləmə düşürsən. Sözün ecazkar sehrinə qapılırsan. Oxucunun duyğularını istədiyi kimin yönləndirmək, onu ağlatmaq, kədərləndirmək və ya sevindirmək yazıçı üçün su içmək qədər asandır. Onun əsərlərində özünə doğma olan nələri isə tapırsan, süjetin içində əriyib bitirsən. Qırğızıstanın Talas əyalətinin Şəkər kəndində dünyaya göz açan Türk dünyasının böyük yazıçısı Çingiz Aytmatovun həyat hekayəsi elə nağıla bənziyir. Çətinliklərlə başlanan bir ömür yoluna, böyük yaradıcılıq uğurları, məşhurluq və oxucu sevgisi qazanaraq sona yetən nağıla. Çingiz Torekulovich Aytmatovun həyat nağılı da soyuq bir qış günündə başladı. 1928-ci ildə dekabr ayının 12-sində ziyalı bir ailədə doğuldu. Lakin Sovetlər İttifaqının repressiyası onların da ailəsindən yan keçmir. Belə ki, balaca Çingizin hələ 10 yaşı tamam olmadan onun atası Torekul Aytmatov o dövrdə kütləvi şəkildə aparılan antisovet adamların ifşa olunma ovunun qurbanlarından biri olur. Görkəmli dövlət xadimi olan Torekul Aytmatov 1937-ci ildə həbs olunur. 1938-ci ildə isə güllələnir. Milliyyətcə Tatar olan anası Aytmatova Naimə Həzi qızı yerli teatrda aktrisa idi. O, bu repressiyalardan canını qurtara bilsə də, çətinliklər və təzyiqlər ondan və ailəsindən yan keçmir. Rus dili və ədəbiyyatını yaxşı bildiyi üçün oğlunda da bu dilə və ədəbiyyata böyük maraq oyadır. Uşaq yaşlarından Çingiz Aytmatovun tərbiyəsi ilə daha çox nənəsi Aymuxan məşğul olur. O nənəsindən Manas dastanını, ayrı-ayrı qırğız nağıl və əfsanələrini eşidərək böyüyürdü. Nəticədə folklora yaxınlıq onun milli ruhda formalaşmasına böyük təsir göstərir. Bu mənada Çingiz Aytmatovun nənəmin ziyalı işığından keçdim deməsi təsadüfü deyil. Çingiz Aytmatov Böyük Vətən Müharibəsinin birinci ilindən ölkədə kadr çatışmazlığına görə orta məktəbin 6-cı sinifini bitirdikdən sonra kənd sovetinin katibi vəzifəsində işləyib. O təxminən 2 il ərzində bu vəzifədən başqa vergi agenti, uçotçu və digər işlərdə də çalışır. Yazıçının bu illərdə qarşılaşdığı həyat hadisələri müəyyən dərəcədə onun üz-üzə, Cəmilə, Anatarla və Erkən Gələn Durnalar əsərində öz əksini tapıb. Çingiz Aytmatov 1943-cü ildə 8 illik təhsilini başa vurduqdan sonra Cambul Zobaytarlıq Texnikumuna daxil olur. 1948-ci ildə texnikumu fərqlənmə diplomu ilə bitirdiyinə görə Qırğızıstan Kənd Təsərrüfatı İnstitutuna imtahansız qəbul olur. İlk əsəri 1952-ci ildə Dövrü Mətbuatda dərc edilir. 1952-ci ildə Qırğızıstan Ədəbiyyat Toplusunun ikinci sayında çap olunan qəzetçi Cüdo və Aşım yazıçının ilk hekayələri hesab olunur. O, 1953-cü ildə Ali Məktəbi bitirdikdən sonra elmi tədqiqat sahəsində işləmək istəyir. Lakin xalq düşməninin oğlu hesab edildiyindən bu sahədə işləməyə ona icazə verilmir və o, ixtisası üzrə 3 il heyvandarlıq təsərrüfatında çalışmaq məcburiyyətində qalır. Çingiz Aytmatov 1956-1958-ci illərdə Moskvada Qorki adına Ali Ədəbiyyat İnstitutunda təhsil alır. 1958-ci ildə Moskvada Oktyabr jurnalında onun üzbəyüz əsəri çap olunur. 1958-ci ildən başlayaraq Ədəbin Hekayə və Povestləri Novi Mir jurnalında dərc olunmağa başlayır. Həmin ildə Çingiz Aytmatova dünya şöhrəti gətirən əsərlərdən birincisi olan Cəmilə Povesti ilk dəfə işıq üzü görür. Təsadüfü deyil ki, Louis Aragon bu əsəri fransızcaya tərcümə edərək onu geniş müqəddimə ilə çap etdirib. Çingiz Aytmatov 1958-ci ildə Moskvada Ali Ədəbiyyat İnstitutunu bitirdikdən sonra Qırğızıstana qayıdaraq Literaturnaya Qırğızistan jurnalının baş redaktoru olur
və 5 il Qırğızıstanda Yerli Pravda qəzetinin xüsusi müxbiri işləyir. O, Dağlar və Çöllər Pavesləri silsiləsinə daxil olan, yəni Cəmilə, Köşək Gözü, İlk Müəllim, Qırmızı Yaylıqlı Qovağım Mənim, Ana Tarla əsərlərinə görə 1963-cü ildə Lenin mükafatına layiq görülür. Görkəmli ədib 1965-ci ilə qədər əsasən qırğız dilində yazıb. 1965-ci ildən etibarən isə əsərlərini rus dilində yazmağa başlayıb. Çingiz Aytmatovun 1965-ci ildə yazdığı ilk adı Yoruğa Atın Ölümü olan Əlvida Gülsarı əsəri yaradıcılığına ilk rus dilli povest kimi daxildir. 20-ci əsrin 70-ci illəri Çingiz Aytmatov yaradıcılığında povest ənənəsinin uğurlu davamı kimi xarakterikdir. Ədibin qələmə aldığı Ağ Gəmi, Erkən Gələn Durnalar, Dəniz Kənarı ilə Qaçan Alabaş povestləri professional nəsr nümunələri kimi diqqəti cəlb edir. Görkəmli Nasir Gün Var Əsrə Bərabər romanı ilə yaradıcılığında povestdən romana keçidin əsasını qoydu. Yazıçının 1986-cı ildə yazdığı Cəllad Kötüyü romanı nəsr təfəkkürünün yeni nümunəsi kimi uğur qazandı. Gün Var Əsrə Bərabər romanına əlavə olaraq yazılmış Çingiz Xanın Ağ Buludu povesti ədibin 90-cı illər məhsuldar bədii yaradıcılığında əhəmiyyətli yerlərdən birini tutur. Çingiz Aytmatovun zəngin yaradıcılıq irsi yüksək qiymətləndirilərək 3 dəfə dövlət mükafatına və Sosialist Əməyi Qəhrəmanı adına layiq görülüb. Gün Var Əsrə Bərabər Çingiz Aytmatov yaradıcılığında fantastik süjetlər əsasında yazılmış ilk romandır. Əsərdə fantastika həyatı daha geniş dairədə görmək və dərk etmək üçün işlədilən metaforadır. Boranlı Yedigey əsərin baş qəhrəmanıdır. Hər günü bir əsrə bərabər olan bu müdrik insan xalq ruhunun ifadəçisidir. Yedigey zəhmətsevər insandır. Onun düşüncələrində əsas yeri mənəviyyata, insanlığa zidd olan problemləri həll etmək tutur. Müəllif bu problemləri həll etməkdə öz qəhrəmanının mənəvi gücünə inanır. Eyni zamanda ona etibar edir. Bir növ onun simasında özünü görür. Çingiz Aytmatovun öz sözləri ilə desək, Yedigey necə digərlər dünyanın yükünü çiynində saxlayan adamlardandır. Mənim anlaşıma görə o öz dövrünün adamıdır. Öz dövrünə qırılmaz tellərlə bağlıdır. Onun qiyməti də məsələ bundadır ki, öz dövrünün oğludur. Romanda qarşıya qoyulan problemlərə keçmiş cəbhəçi və dəmir yol fəhləsi olan şəxsin taleyinin prizmasından baxmağa, bu problemləri onun anlayışı, onun gözü ilə həll etməyə çalışmışam. O, məhz bu keyfiyyətlərinə görə də mənə vacib olub. Mən bu işi öz anlayışım səviyyəsində həll etməyə çalışmışam. Çingiz Aytmatov, Yedigeyin zəhmətkeş və həyatsevərliyini, bütünlükdə insanın mənəvi aləminin zənginliyi, eyni zamanda şəxsiyyət amili ilə sıx bağlayır. Ona görə də əsərdə Yedigeyin zəhmət adamı obrazı onun təsərrüfat adamı olmasında açıqlanmır, mənəvi aləminin zənginliyində üzə çıxır. Gün Var Əsrə Bərabər romanında yer kürəsinin dərinliklərindən tutmuş, kainatın ənginliklərinə qədər uzanan, onu idarə etmək iqtidarında olan insan zəkasının şər işlərə, müharibələrə qida verməsi pislənilir.
Çingiz Aytmatov beşeriyetin gelecek talihinde insan zekasının rolundan danışarken, onun milli mənəvi etnik təfəkkür formasının bu talihdeki təsir rolünə də büyük diqqət yetirir. Bu mənada manqutlaşma, yaddaşı itirmə prosesi ilə bağlı əsərdə səslənən əfsanədə bir xalqı bağlı olduğu tarixdən, milli mənəvi dəyərlərdən uzaqlaşdırmaq siyasəti tənqid edilməklə, millətin həyatındakı faciə göstərilməklə yanaşı, həm də bəşəriyyəti müstəmləkəyə, işğala sürükləyən məhkumlar ordusu yaratmaqla onları istismar edən qüvvələr ittiham edilir. Müəllif əsərə yazdığı müqəddimədə bu fikri belə təsdiqləyir. Ta qədimlərdən bugünə kimin insanı fərdi keyfiyyətlərdən məhrum etmək, imperiya, imperialistlər və egemonçuluq iddialarında olanların məqsədi olmuşdur. Keçmişini unudan adam dünyada öz yerini, mövqeyini təzədən müəyyən etmək zərurəti qarşısında qalır. Öz xalqının və başqa xalqların əldə etdiyi tarixi təcrübədən məhrum edilmiş adam tarixi perspektivdən kənarda qalır. Yalnız bugünün qayğısı ilə yaşamağa qabil olur. Ey hünkar adam! Üzümü sənə tutub dua eləyirəm. Məlum məsələdir ki, nə ki mənə adam var, hamısı səndən kömək, imdad istəyir. Haqlı da, haqsız da, hətta qatil də istəyir ki, sən onun tərəfində olasın. Amma mən səndən heç nə istəmirəm. Mən sənə ancaq fikirlərimi agah etmək istəyirəm. Tamam sarsılmışam. Ona görə ki, Nayman ana yatan müqəddəs qəbristanlığa daha bizi buraxmırlar. Arzu budur ki, mənim də son məkanım Nayman ananın qədəmləri dəyən o müqəddəs yerlər olsun. Heç kəs torpaq üstə çox yaşamayacaq. Əvvəl-axır hamı torpağa qaydacaq. Amma canlılar bu barədə nədənsə az fikirləşir. Duanı, ibadət eləməyi unudurlar. Sən onları unutqanlıq azarından hifz elə. Necə başlamışdım sənə, eləcə də dua eləyirəm. İlahi, ilahi get günahımdan. Əgər artıq əski danışdansa və öz nəzərlərini bizim üstümüzdən əski eləmə. Amin. Qeyd etmək lazımdır ki, Çingiz Aytmatov kino sənətinə aid məqalələrlə vaxtaşırı dövrü mətbuatda çıxış edir. Senarilərinin ekranlaşdırılmasında bilavasitə iştirak edir və məsləhətlər verirdi. Çingiz Aytmatov yazırdı, müasir kinomatograf ədəbiyyatla birləşməyə doğru gedir. Ola bilər ki, yaxın gələcəkdə kinonun inkişafında elə bir dövr gəlib çatacaq ki, həyatın əsas problemlərinə toxunan, onun dərin qatlarına baş vuran böyük, ciddi ədəbiyyat olmadan o heç nə edə bilməsin. Bu prosesin gedişi artıq bir neçə 10 illikdə müşahidə olunur. Bu yolda uğurlar da olub, müvəffəqiyyətsizliklər də. Yəqin ki, kinonun yarandığı ilk gündən indiyə kimin bədii əsərin kino dilinə çevrilməsi problemi bütün yazarları düşündürüb. Necə etmək lazımdır ki, əsərin təkcə sujetini yox, həm də obrazın həqiqi psixologiyasını ekranda göstərmək mümkün olsun. Bu barədə çox söhbət gedir. Ancaq hələ də heç kim bunun yeganə reseptini tapa bilməyib. Çox güman ki, o olmayıb da. Çünki bu məsələnin həlli hər dəfə yaradıcılıq prosesi zamanı öz-özlüyündə həllini tapır. Bu problem bundan sonra da aktual, mübahisəli və zəruri olaraq qalacaq. Ona görə ki, kino və ədəbiyyat, obrazlı desək, bir qoşquya, kötana birləşərək sənət zəmisini şunlayır.
Ağ Gəmi povesti müəllifin xalq dastanının stilizasiya olunmuş məhsuludur. Aytmatov üçün folklor xalq təcrübəsini göstərmək və gələcək nəsillərə vəsiyyət etməkdir. Ağ Gəmi povestini ekranlaşdıran rejissor Şamşayev özünə məxsus formada xeyir və şər, məhəbbət və zorakarlıq mövzusuna toxunaraq bəzi insanların riyakarlığını Ağ Gəmi filminin hər bir epizodunda ustalıqla təcəssüm etdirir. Mülayim xasiyyətli, lakin zəif insan olan Momun əlləri ilə öz arzusunu maral balasının obrazında öldürür. Yeri gəlmişkən deyək ki, Ağ Gəmi povestində müəllif buynuzlu ana maral haqqında əsatirlərdən istifadə edib. Meşənin qurtardığı yerdə tamam başqa həyat görüntüyə gəlir. Birinci sinifə getməyə hazırlaşan balaca olan arzuladığından da artıq yaraşıqlı məktəbə qədəm qoyur. Zəlzələdən sonra ölkənin hər bir yerində bu rayona inşaatçı gənclər briqadası gəlir. Onlar təzə məktəb binası tikiblər. Yeni həyat durmadan insanın məskunlaşdığı ən ucqar ərazilərə daxil olur. Povestin müəllifi və filmin rejissoru demək istəyib ki, baş vermiş faciə insanlarda həyat eşqini söndürməmiş, əksinə, ideal uğrunda mübarizə aparmağın vacibliyini onlar anladıb. Axı qələbə asanlıqla əldə edilmir. O yalnız mübarizədə həyatı dərk etmə, ətraf mühiti qorumaq və yeniləşdirmək prosesində qazanılır. Humanist ideyalar, insanın təbiət və cəmiyyətə sevgisi, dünya şöhrətli yazıcı Çingiz Aytmatovun qələmə aldığı digər əsərlər əsasında çəkilən filmlərin də əsas qayəsini təşkil edir. 1963-cü ildə Çingiz Aytmatovun ilk müəllim Ana Tarla povestləri çap olunur və o, Dağların və Səhraların povestləri kitabına görə Lenin mükafatına, Əlvida Gülsarı povestinə görə isə 1968-ci ildə SSRİ dövlət mükafatına, Qırğızıstanın xalq yazıcısı adına layiq görülüb. Çingiz Aytmatov Əsrə Bərabər Gün romanına görə 1980-ci ildə İtaliyanın ədəbiyyat mükafatını almış, Avropa Elm və İncəsənət Akademiyasının akademiki seçilmiş, 1985-ci ildə Beynəlxalq Cəvahirlər Nehru mükafatı almışdı. Böyük nüfuz sahibi olan Çingiz Aytmatov 1986-1995-ci illərdə SSRİ prezidentinin və baş katibinin müşaviri vəzifəsində çalışır. O, Kaliforniya Beynəlxalq Elm, Təhsil, Sənaye və İncəsənət Akademiyasının akademiki və Mərkəzi Asiya Xalqları Mədəniyyət Asambleyasının prezidenti seçilib. Həmçinin Qırğızıstan Respublikasının qəhrəmanı və Albert Einstein adına qızıl medala layiq görülüb. Nəhayət, 2007-ci ildə türk dilli ölkələrin mədəniyyətinin inkişafındakı xidmətlərinə görə Türkiyənin yüksək dövlət mükafatını alıb. Çingiz Aytmatov həm də geniş ictimai-siyasi fəaliyyəti ilə tanınan şəxsiyyətlərdən biri idi. O dəfələrlə SSRİ və Qırğızıstan Ali Sovetinin deputatı seçilib. Asiya və Afrika ölkələri ilə Sovet Həmrəylik Komitəsinin rəhbəri olub. İzzukul Beynəlxalq İctimai Hərəkatının əsasına qoyub. 1990-1994-cü illərdə Benilüks ölkəsində səfirçiliyib. Çingiz Aytmatov, Belçika, NATO və Avropa İttifaqında Qırğızıstanın səlahiyyətli səfiri vəzifəsində ölkəsinin ləyaqətli təmsilçisi olub. O, Azərbaycan və Qırğız xalqları arasında qarşılıqlı dostluq əlaqələrinin möhkəmləndirilməsində xidmətlərinə görə 25 fevral 2008-ci il tarixində Azərbaycan Respublikasının dostluq ordeni ilə təltif edilib. Çingiz Aytmatov iyun ayının 10-da 2008-ci il tarixində vəfat edib. O, öz vəsiyyətinə görə Qırğızıstan dövlətinin paytaxtı Bişkek şəhəri yaxınlığında yerləşən Atabeyt memorial kompleksində dəfn olunub. Atabeyt 1937-1938-ci illər repressiya qurbanlarının xatirəsinə ucaldılmış abidələrin yerləşdiyi yerdir. Repressiya illərində burada 137 günahsız insan güllələnib və dərin bir quyuya tökülərək basırılıb. Lakin bu məzarlığın yeri 1991-ci ildə müəyyənləşdirilib. Kütləvi məzarlıq açıldıqdan sonra məlum olub ki, Çingiz Aytmatovun atası Toriqulda həmin edam edilənlər sırasında olub. Bildiyimiz kimi Çingiz Aytmatov 1963-cü ildə yazdığı Ana Tarla əsərinin epigrafında ata, bilmirəm harda dəfn olunmuşsan sözlərini yazmışdı. Qeyd edək ki, buraya Atabeyt adının verilməsini də məhz Çingiz Aytmatov təklif edib. Çingiz Aytmatov nağla köçmüş bir həqiqət idi. Öz həqiqət nağılını yazdı, yaratdı, missiyasını yerinə getirdi və getdi. Çingiz Aytmatovu oxucusuna əsərlərindəki həyatsevərliyi, ümidi, nikbinliyi, təbiiliyi sevdirdi. İndi
cismen aramızda olmasa da, yazıp yarattıkları onu ebedi yaşatacak ve bize her zaman onu hatırlatacaktır.